Dəridən ürəyə, yuxusuzluqdan böyrəklərə qədər bir çox xəstəliyə yaxşı təsir edən noxud suyu orqanizm üçün möcüzə deyiləcək qədər faydalıdır. Noxud çoxlu zülal, kalsiyum, sink, magneziyum, dəmir mineralları ilə zəngindir. Onun bədəni su yığılmasının qarşısını aldığı, zehni yorğunluğu aradan qaldırdığı, ana südünü artırmağa kömək etdiyi, batmış səsi açmağa və öskürəyə faydalı olduğu deyilir. Noxud ürək damar sağlamlığını qoruyur, xolesterolu aşağı salır, qan şəkərini normallaşdırır, cinsi istəyi və gücü artırdığı bildirilir. Bəs noxud suyunun orqanizmə faydaları nələrdir? Gəlin birlikdə öyrənək. Noxud suyunun faydalarına və mümkün zərərlərinə keçməzdən əvvəl, sağlamlıq üçün faydalı məlumatlar verdiyim bu tip videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Noxudun suyu ən azı özü qədər faydalıdır. Adətən noxudu bir gecə suda saxlayırıq, sonra qaynadırıq. Daha sonra noxudu istifadə etsək də suyunu fərqli səbəblərdən dolayı yeməklərə əlavə etmirik. Ancaq noxud suyunu bundan sonra atmayacağınızı tövsiyə edirik. Çünki bu su sağlamlığınız üçün olduqca faydalıdır. Noxud suyu kişilərdə cinsi gücü artırır, sperma sayının artmasına kömək edir, yaranı tez bir zamanda sağaldır və hüceyrə yeniləyir. İmmunitet sistemini gücləndirir, xəstəliklərdən qoruyur. Revmatizm ağrılarına yaxşı təsir edir, bel və əzələ ağrılarına qarşı faydalıdır. Ağız içindəki yaralara qarşı qarqara kimi istifadə edə bilərsiniz. Ac qarına içilən noxud suyu bağırsaqları, eyni zamanda da bağırsaqda olan qurduları təmizləyir. Dəri hüceyrələrini yeniləyir və dərini gəncləşdirir. Bədənə enerji verir, qüvvətləndirir. Əzələlərin inkişafına və yenilənməsinə kömək edir. Qan azlığında faydalıdır, qan xərçənginə qarşı qoruyucudur. Qaraciyərin işini nizama salır, təzə yaşıl noxud bağırsaqları işlədərək qəbizliyi aradan qaldırır. Xüsusilə ürək-damar sağlamlığı problemi yaşayanlar və diabet xəstələrinin süfrələrində həmişə noxud olmalıdır. Tərkibində nişasta olduğu üçün noxud sağlam qidalanmaya kömək olur. Həmçinin tərkibində doymamış yağ turşuları da var. Noxud suyu dərini təmizləyərək sızanaq və digər dəri problemlərinin qarşısını alır. Bunun üçün noxud suyunu sprey qabına tökün və üzünüzə vurun. Bir neçə dəqiqə saxladıqdan sonra üzünüzü yuyun. Noxud suyundan istifadə edərkən noxudu şişməsi və yumşalması üçün saxladığımız sudan deyil, onu qaynatdığınız sudan istifadə etməyiniz tövsiyə olunur. Çünki noxud saxlanılan suyun tərkibində noxuddan keçən bəzi zərərli maddələr ola bilər. Bu suyu atıb bunun yerinə noxudu təmiz suda qaynadıb həmin sudan istifadə etməyiniz daha faydalıdır. Beləcə daha bir faydalı və maarifləndirici videonun sonuna gəldik. Video xoşunuza gəldisə bəyənə və bu tip videolardan xəbərdar olmaq üçün kanala abunə olub bildirişləri aktiv edə bilərsiniz. Sizinlə mən idim Nuran Əsəd. Yenidən görüşmək ümidi ilə sağlıqla qalın, sağlam qalın.